Heydər Əliyev Fondunun vitse-prezidenti, ADH İctimai Birliyinin təsisçisi və rəhbəri Leyla Əliyevanın təşəbbüsü ilə həyata keçirilən Bizim Həyat layihəsinə uyğun olaraq aparılan abadlıq quruculuq işlər çərçivəsində Nərmanov rayonu ərazisində küçə və parkların, məhəllə və binaların abadlaşdırılması, həyətlərin yenidən qurulması, yeni infrastrukturların yaradılması, yaşıllıqların salınması uğurla davam etdirilir. Oktyabrın 25-də Bizim Həyat layihəsi çərçivəsində yenilənən növbəti həyət sakinlərin istifadəsinə verilib. Nərmanov rayonu, Fətəlxan Xoyski 111-111A, Əhməd Rəcəbli küçəsi 11 və 13 ünvanlarında 700 nəfər sakinin yaşadığı çox mərtəbəli binaları əhatə edən və bir vaxtlar təmirsiz, baxımsız vəziyyətdə olan bu həyət indi müasir, təmiz, abad və rahat görkəm alıb. Abadlaşdırılan növbəti həyətdə əlil və sağlamlıq imkanları məhdud insanların rahat hərəkəti nəzərə alınıb, bütün yaş qrupları üzrə uşaqların inkişafı üçün əlverişli şəraitin yaradılması, gənclərin asudə vaxtlarının səmərəli keçirmələri və onlarda sistematik idmanla məşğul olma refleksinin yaradılması məqsədi ilə ərazidə süni örtüklü mini futbol stadionu, şahmat meydançası, müxtəlif idman qurğuları, uşaq meydançaları salınıb. Eyni zamanda ərazidə 3 söhbətgah, çoxsaylı oturacaqlar, tullantılar, çünqutular, quş yuvaları və kişi evləri quraşdırılıb. Sakinlərin istək və maraqları nəzərə alınaraq həyətdə yeni işıqlandırma dirəkləri, müşahidə kameraları quraşdırılıb. Binaların fasad və blokları tam təmir olunub. Asfalt və dam örtüyü yenilənib. Elektrik sistemi yenidən qurulub. Həyətin ərazisindəki mövcud yaşıllıqların bərpasından yanaşı 210 ədəd müxtəlif cinsli ağaclar və minlərlə kollar əkilib. 1500 kvadrat metr ərazidə yaşıllıq zolağı salınıb. Bununla yanaşı həyətin ətraflarında adi daş sarmaşığı və digər sarmaşan bitkilər əkməklə yaşıl sədlər yaradılıb. Yaşıl sədlər adi daş sarmaşığı kimi sarmaşan, sıx bitən və havadakı zərərli toz hissəciklərini effektiv şəkildə tutub saxlaya bilən bitki növlərindən ibarətdir. Belə sədlərin əsasən ictimai yerlərin perimetrində müvafiq olaraq hasarlar, söhbətgahlar və binaların üzərində əkilməsi nəzərdə tutulur ki, bunlar iynə yarpaqlı, həmişə yaşıl ağaclarla və digər bitkilərlə yanaşı hava çirklənməsinin əhəmiyyətli dərəcədə azaldılmasına töhfə verəcək. Bəs bu yenilik, göz oxşayan dəyişiklik haqqında sakinlər nə düşünür? Ki sahil, abadlaşan həyətin sakinlərinin təəssüratlarını sizə təqdim edir. İlham Əliyev cənablarına, Mehriban xanıma, Leyla xanıma, bizim həm uşaqlarımıza, həm gənclərimizə, həm də yaşlılarımıza elə şərait yaradıqlar ki, heç biz uzağa, heç yana getməyə ehtiyac yoxdur. Çox gözəllik yaradılar, çox zəhmət çəkiblər. Hər bir şeyi öz səlqəsiylə, öz səhmanı ilə eləyirlər. Minnətdarlıq eləyirik. Sağ olsunlar, var olsunlar. Bizə ki, bu şəraiti yaradıblar. İndi rahat müasir standartlara uyğun şərait yaradı. Mən bir həkim kimi demək istəyirəm ki, burada sağlamlığı hər şey nəzərə alınır. Yəni, aşağı yaş qrupundan tutulur, böyük yaş qrupa kimi. Yəni, hər şey diqqətdən kənarda qalmayıb. Yəni, burada uşaqlar üçün əyləncə, sağlam həyat böyümə, qurğular var. Yəni, burada idman plaşatka var idi əvvəl, amma indi müasir standartları verdi. Yəni, ixlanda travmalıması eləmək, hər şey nəzərə alınır. Yəni, burada hər şey nəzərə alınır, çox yaxşı, işıqlanmaq sevindir, yol sevindir, əsas bunlar şərait yeri, çox yüksək səviyyədə yaradılır. İndi inanın ki, səmimiyyətimə, hər bir kəsin evinin qarşısında bir balaca bağçası var idi, həmçinin də bizim. Bura sökülən zaman mən böyük bir skandal yaşatdım ki, olmaz, dəyməyin, toxunmayın. Sonra mənə söz verdilər ki, elə bir şərait yaradacaq ki, siz onu gəlib etiraf eləyəcəksiniz ki, səhvsiz. İndi bugün mən hal-hazırda dərsdə olsam da, mən direktorumdan icazə aldım ki, mən bəli, o etiraf üçün şəxsən bura gəlmişəm və nəinki burada özümüz, hətta bizim ruhumuz dincəlir. Mən hər səhər tezən yuxudan duran zaman pəncərəni açıb bir dəfə həyətə baxmasam, sanki elə bir ki, nəyisə itirmiş oluram. Çox sağ olsunlar, təşəkkür edirik. Əməyi keçən hər bir kəsi çox böyük əziyyət çəkdilər. Bu layihəyə kimlər imza atıbsa da, eşitdiyimizə görə Leyla xanımın bu layihədə imzası olubdu. Bütün həyat qonşularım adından şıxsın, öz təşəkkürünü bildirirəm. Çox sağ olsun, minnətdarıq. Mən köçəndə bura çox bərbat aldı idi. Heç nə yox idi, qarışıq idi, ağaclar, zatlar hamısı qurumuşdu. Maşınlar demək olar ki, ağacların altında saxlayırdılar, şəraitsizlik. Amma indi çox gözəl şərait, maşınların öz yeri, uşaqların öz yeri, oynamaq yeri çox gözəl. Çox sakinləri tövsiyəm oldu ki, qorusunlar, səliqəli olsunlar. Bu
insanların zəhmətini hədər eləməsinlər. Bu gözəlliyi saxlamaq üçün, nə bilim, saxlasınlar, qırmasınlar yaşıllığı, bilsinlər ki, yaşıllıq sağlamlıqdır. Apardığımız müşahidələr əsasında bu qənaətə gəldik ki, Nərmanov rayonu ərazisində abarlaşan və müasir görkəm alan həyətin sakinləri hazırki vəziyyəti böyük razılıqla qarşılayırlar. Rayon sakinləri görülən işlərə görə ölkə başçısına Nərmanov rayonu icra hakimiyyətinə öz dərin minnətdarlıqlarını bildirirlər. Bizim həyət layihəsinə əsasən yenilənən həyətlərin abad və gözəl görkəmini, təmizliyini qoruyub saxlamaq isə bundan sonra sakinlərin başlıca vəzifəsi olmalıdır. Qeyd edək ki, bizim həyət layihəsinin əsas məqsədi ölkə ərazisində həyətlərin ekoloji cəhətdən təmiz və abad edilməsi, şəhər ekologiyasının sütunu təşkil edən yaşıllıqların bərpası, sağlam həyat tərzinin formalaşdırılması, sakinlər üçün təhlükəsiz və rahat yaşam şəraitinin yaradılmasıdır. Bizim həyat layihəsi çərçivəsində ümumi yaşayış sahələrinin, həyətlərinin abadlaşdırılmasına dair məlumat və tövsiyələrin ID İctimai Birliyinə təqdim edilməsi xahiş olunur. Yaqut Aslanova, Samir Paşayev, İki Sahil TV.